Şöbə müdürünü qəsdən maşınla vurublar. Vaz 2107 markalı avtomobili sürücüsünün yolun əks istiqamətinə çıxaraq qəsdən səki ilə hərəkətdə olan piyadaların üzərinə sürdüyü və onları vuraraq xəsarət yetirdiyi bildirilir. Bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Belə ki, hadisə İsmayıllı rayonunda baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupunun baş inspektoru, polis baş leytinantı Mahir Məsimov oxu azı açıqlamasında hadisənin noyabrın 28-də saat 16:40 radələrində baş verdiyini deyib. İsmayıllı rayon sakini Fazil Ağamirtəyev idarə etdiyi Vaz 2107 markalı avtomobillə şəhər ərazisində hərəkətdə olarkən əvvəlcədən aralarında ədavət olan rayon sakini İlçin Albasov və onun qohumu Rövşən Əzizovun yolun əks istiqamətindəki səkidə piyada hərəkətdə olduğunu görüb və nəqliyyat vasitəsini qəsdən onların üzərinə sürüb. Nəticədə hər iki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdirilib deyə Mahir Məsimov bildirib. O qeyd edib ki, faktla bağlı İsmayıllı rayon polis şöbəsində cinayət məcəlləsinin 127.2.3 qəsdən sağlamlığa az ağır zərər vurmaq, ümumi təhlükəli üsulla və ya xuliqanlıq niyyəti ilə törədildikdə maddəsi ilə cinayət işi başlanılıb. Ağamirzəyev təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Qeyd edək ki, Abbasov İsmayıllı rayon mərkəzi xəstəxanasının terapiya şöbəsinin müdiridir.